Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsinə əsasən gələn il ehtiyac miyarının həddi 246 manat nəzərdə tutulub. Xəzər Xəbər xəbər verir ki, bu 2022-ci illə müqayisədə 23% çoxdur. Bununla da 2023-cü ildə ölkə üzrə yaşayış minimumu və ehtiyac miyarının həddləri bərabərləşmiş olacaq. İqtisadiyyat ekspert Rəşad Həsənov açıqlamasında bildirdi ki, uzun müddətdir Azərbaycanda ehtiyac miyarı anlayışına yanaşmanın dəyişməsi qanunun yaşaş minimumu ilə əlaqəldirilməsi müzakirə olunurdu. Yaşaş minimumu qanunvericiliklə metodologiyası təsbit olunmuş indikatordur və eyni zamanda yaşaşın minimum həddini özündə əks etdirir. Etiaz miyarından isə yalnız ünvanlı sosial yardım hesablanması çərçivəsində istifadə olunur. Bununla bağlı isə ciddi metodologiya yoxdur və necə hesablanması məlum deyil. Bu aclıq həddi göstəricisinə daha çox uyğun gəlir. Bu baxımdan davamlı olaraq təklif olunurdu ki Gərilərin ədalətli bölgüsü və az təminatlı ailələrin sağlam müdafiəsi məqsədi ilə bu indikatorlar eyniləşdirilsin. Müsbət aldır ki, artıq 2023-cü ildə ehtiyac miyarı və yaşayış minimumu eyni rəqəm olacaq. Ekspertin sözlərinə görə, ünvanlı sosial yardımın hesablanma zamanı ehtiyac miyarından istifadə edilməklə ailə üzvlərinin adam başına gəlirlərində çatışmayan hissəsinin kompensasiyası məqsədi ilə ödənilən məbləğ artıq olacaq. Yəni başqa sözlə desək, ünvanlı sosial yardım məqsədi ilə ayrılan vəsait əvvəlki illərlə müqayisədə yüksək olacaq və bu yaşayış minimumu səviyyəsində ailə büdcəsinin təmin edilməsi dolası ilə həmin həssas qrupların yaşayış səviyyəsinin qismə yaxşılaşmasına səbəb olacaq. Gələcəkdə də qanunvericiliyə dəyişikliklər edilməli, ümumiyyətlə ehtiyac meyarı anlayışı çıxarılmalı, yaşayış minimumu göstəricisi bunun əvəzəməldir. Ünvanlı sosial yardımın hesablanması da buna uyğunlaşdırılmalıdır, deyə ekspert əlavə etdi.